Reala baxırsınız, hazırda hökumət evinin qarşısındayıq. Yaxın günlərdə Azadlıq meydanında keçiriləcək hərbi paradla bağlı burada hazırlıq işləri sürətlə davam etdirilir və qeyd eləyək ki, tarixi açıqlanmasa da burada Azadlıq meydanında hərbi parad keçiriləcək. Hərbi paradın da məqsədi təbii ki, ölkə başçısının da elan etdiyi kimi nitqində Müzəffər Azərbaycan ordusunun Ermənistan ordusundan ələ keçirdiyi qənimətlər nümayiş etdiriləcək həmin bu meydanda və həmin hazırlıqlar da hal-hazırda tam sürəti ilə davam etdirilir. Arxamda gördüyünüz kimi də bura müxtəlif texnikalar cəlb olunub, paradın keçirilməsinə maksimum vaxtı təyin etməsələ də hələ açıqlanmasa da paradın keçirilməsi üçün nə lazımdırsa hazırda bu işlər, burada işlər görülür və qeyd edək ki, 45 gün ərzində davam edən müharibə müddətində Müzəffər Azərbaycan ordusu Ermənistan ordusundan 500-ə yaxın hərbi texnikanı qənimət kimi ələ keçirib və qeyd etdiyimiz kimi də həmin bu azadlıq meydanında parad keçiriləcək və həmin parad zamanı da qənimətlər nümayiş etdiriləcək. Ətraflı məlumatı Real TV-nin efirindən izləyəcəksiniz. Yaxın bir neçə saat ərzində hələlik bizdən bu qədər. Xəbər olan tələbatınızı real ödəyin.